Kaldığımız yerden devam edelim. Kaldığımız yerden devam edelim. Mən SMS'leri oxuyurdum ve böyle bir SMS'le rastlaştım. Xahiş edib səsləndirəcəm. Yazır ki, salam, Aleyküm. Sizden xahiş edirəm. En büyük Galatasaray. Xahiş edirəm deyin canlı firdə. Xeyr. En büyük cimbom deyin. Allah'ın izniyle Qarabağ gruptan çıkacak. İnşallah. İmadil yazır bunu. Kim yazır? İmadil. Böyle bir. İmadil. Ben senden razı olabilirim. Instagram'da çünkü ben bir Beşiktaş yazar. Bu başlık altı. Yok. En büyük Galatasaray diyebilirim. En büyük Qarabağ diyebilirim. Ama Beşiktaş Galatasaray diyebilirim. Tabii ki her birimiz en büyük Qarabağ. Ama Türkiye'de ben Galatasaray diyebilirim. Yani dilim gelebilmez buna. Anar, bu senin öz fikrinde ama ben. Niye? Fener Beşiktaş Galatasaray'ın içinde bir az da olsa tamam. Galatasaray'a simpatiyam var. Diyelim. Real'la Galatasaray'ın oynayanda az kalmadı alınmak isteyeceğinizde. Maraqlı soldu. Ben açık deyim de sana. Bilsem ki, bilsem ki. Barsa ile Beşiktaş oynasa, ben Beşiktaş diyorum. Bilsem ki, yok. Ben bilsem ki Galatasaray gedib hiç her hansı bir yok. Maliyyat elde edecek grup keçenden sonra. Yok. O zaman Galatasaray diyorum. Yok. Yo, mən qatı Qalatasaray azarkeşi deyirəm. Bo, bəzən var isə, mən qatı Beşiktaş azarkeşi ya. Yo, məndə elə bir şey yoxdur. Ba, misal olaraq Fenerbahçe çıxsın Avroliqaya çıxsın, ya Çempionlar Liqasına, mən Fenerbahçe'yi azarkeşi deyəcəm. Təbii. Çünki Türk klubudur. Təbii. Fərqi yoxdur. Təbii. Amma üçünün içində müqayisədə təbii ki Qalatasaray. Qarabağla Beşiktaş oynasa Qarabağ, Beşiktaşla Barsa oynasa Beşiktaş. Tural yazır ən böyük Fener. Allah'ım başladılar yani. Başladılar. Ama Galatasaray'la Fenerbahçe. Ya Fenerbahçe çok güçlü. Güçlenip. Vedat Muriçler, Rodriguezler, Grozny ne de onu alıp ne de. Bak bu çok güçlü oldular. Razıyam. Fener bu dakika hazırda çok güçlüdür. Efirimizin sonuna 9 dakikamız var dostlar. Sualımız bundan ibarətdir ki. Çok çətin sualdı bilirik ama köməkli elədik. Yaxşı biraz da köməkli eləyəcəyi. İdmanda verişi neçə gündür yayımlanır? 2050, 2080. 2050, 2080. 2060, 2080. 2060, 2080. Vesulah. Demek ki 2070'liğin içindedir. Ama düz cevap. Luis Gustavo'da sen aktardığın cevap. Yok Gustavo değil, o solda var. Crozet'i ne de o? Allah'ın izniyle gruptan Galatasaray'a çıkacak. İnanmıram. Max Crozet. Crozet'i ne de? Ya ismini unuttum. Ne o? Crozet. He, Max Crozet. Mən Instagram, WhatsApp'a yazan şəxslərin adlarını göndərirəm. 596-71-04 şəhər telefonu aktivdir. İdmanda proqramının həftənin hansı günü yayıma başlayıb? Bəli, İdmanda efiri həftənin hansı günü yayıma başlayıb? Və o biri sualımızsa belədir, 2060-2070 arasında axtarım bu sualın cavabını. İdmanda verişi neçə gündür 2060-2070 yox, 2060-2080. Hə, üzr istəyirəm, 2070-2080 bir səhv elədik. Tamam. 2070 kiminsəsən? Zəngimiz var. Alo. Aleyküm, kimi mən açırıq? Necəsiz? Zamik. OAS Azərbaycan. Ya biz hesaba hediye vermedik, sadece hesap soruşurduk. Azərbaycan OAS oyunda hesab nə olar? Bir xal ola bilər. Onda neçə? Neçə? Ya bir hesab deyin. Birin deyək. Bir. Bir qeydə aldım. İdmanda proqramı həftənin hansı günü yayıma başlayıb? Bazar ertəsi, çərşənbə axşamı, çərşənbə, cümə, cümə axşamı, şənbə yoxsa bazar? 7 günə birində mütləq ki yayıma başlayıb. Bəli. Hansıdır? Cümə, qəbul edəyək mi? Qulağa sox. Yox, alınmadı. Təşəkkürlər. 6 şansımız qaldı. Bazar ertəsi, çərşənbə, çərşənbə axşamı, cümə axşamı, şənbə bazar. Bəli, cümə deyil. Zəng vuranlar içində Rəşad bəy 4 xanım aparıcının olduğunu düzgün vurguladığına görə 2 bileti qazandı. Rəşad bəyin adını göndərmir illa tadrona. Bəli. Və mən bu şəxslərin adını yazıram. Ki, kimlər bizdə? Hal-hazırda Latodroma gedəcək. Latodromdan çıxan şəxslər 2 bilet və hədiyəsi olacaq. Bir şəxs var idi. Bizim proqramda, digər proqramlarda çox söylüyordu ki, Azərbaycan hakimliyi bərbat vəziyyətdədir və s. və ilaxır. Bilmirəm, bu fikri söyləmək üçün özünə yer eləyib, hansısa bir işlə təmin olmaq istəyirdi. Hakimlər komitəsində və s. və ilaxır. Amma
o arzusuna çattı. Hakimler Komitesi'nde işe düzeldi. Üstünden çok geçmedi. Bin iç ay geçip bir açıklamasını eşittim. Azerbaycan hakimliği çok yükselen hatla inkişaf ediyor. Ne oldu? Siz vesveye geçenden sonra mı bu baş verdi? Yoksa bu vesveyi geçmek için mi derden kabuktan çıkırdınız, tenkit ediyordunuz? Vesveye dahil olundan sonra diyorsunuz ki Azerbaycan hakimliği düzeliyor. Ne baş verir? Ne bileyim. Böyle süratli mi inkişaf edildi Azerbaycan hakimliği? 2-3 aya mı düzeldi? Sualımız bundan ibarətdir ki, idmanda efiri neçə gündür yayımlanır? 2070-2080 aralığındadır. İlk sualdır Instagram üçün verilib, hələ ki doğru cavab verən yoxdur. Tural 2076 deyir, 2075 deyir, 74 deyir, 73-70 hamısını saydı. Biz sadəcə bir cavabı... Yalnız birini qəbul edirik. İdmanda izlər dəfəm YouTube kanalımız var. Kanalımıza abunə olub bütün proqramları. Bugünkü proqramda qaçıranlar orada izləyə bilərlər. 4-cü ilin bir də yayımımız olacaq. Ondan sonra isə 9 sentyabrın etibarən həftənin 5 günü saat 20-də FM 104-də evlərinizin qonağı olacaq. 6-cı sezonumuzla. Bəli, efirimizin sonuna 4 dəqiqəmiz qalıb. Sualımız İdmanda efiri neçə gündür yayımlanır? İdmanda proqramının həftənin hansı günü yayıma başlayıb? Cümə deyil. Bəli, və zəngimiz yoxdur, amma biz zəng vuran şəxsləri, amma qalib olmayan şəxslərin adını göndəririk. Bəli. Sadəcə Rəşad bəydən başqa, çünki Rəşad bəy 4 xanım aparıcı olduğunu üst tapdı, 2 bileti var. Azərbaycan-Xorvatiya oyunundə hesab neçə dedin, Anar? Demədin yoxsa? Yox, deməmişəm. Neçə olar? 0-2. 0-2. Bəlkə də 0-3. Mən Oyasla oyunda qol vuracağımızı düşünürəm, amma burada qol vurmasaq da bəlkə də bir xal ala bilərik. 0-3 və yaxud da 1-4 olar hesab. Nəsə uzacaq, hər iki oyunda 0 xal. Türkiyə Andorra ilə oynayır bu şənbə, sonra aynı onu oynayır Moldova ilə səfər oyunda. Türkiyə yığmasının baş məhçisi Şenol Günəş. Azərbaycan yığmasının baş məhçisi Yurçeviç. Tural bütün rəqəmləri yazdı 2070-dən 2080-ə qədər. Amma dedi ki, 2076-nı qəbul edin. Biz də qəbul edirib, siz əsləndirin. Cavab. Səhvdir, Tural. Qeydə aldıq, amma alınmadı. Son 3 dəqiqə, 596-71-04 şəhər telefonunda deyin görək. İdmanda proqramı həftənin hansı günü yayıma başlayıb bir köməli deliyə şənbə və bazar cavablarını çıxardaq. Yerdə 4 gün qaldı. Bazar ertəsi, çərşənbə axşamı, yoxsa cümə axşamı. Zəngimiz var. Bir köməli deliyə. Alo. Zəng qəbul et. Alo. Kimlə danışırıq? Qədir bəy. Qədir bəy, necəsiz? Sağ ol, yaxşı gününüz olsun. Azərbaycan. Uyuz Azərbaycan 4-1. Hansı gün yayıma başlamışıq? Yox, həftənin hansı günü yayıma başlamışıq? Bir də 7 gündən biri, cümə hansı cavab verdi? Cüməni, cümə deyil. 1, 2, 3, 4, 6, bazar. Hansı günü başlamışıq efirə? Bir cavab verin. Qulaq asaq. Alınmadı, təşəkkürlər. Şənbə bazarda deyil idi, çünki köməli eləmişdi. 7-3 günümüz qalıb bazar ertəsi. Çərşənbə və cümə axşamı. Var mı vaxtımız? Son 2 dəqiqəmiz var. Son bir zəngi də qəbul edə bilərik. Bir zəngi qəbul edə bilərik. Biz Qədir bəyin adını göndəririk Latodroma. Bazar ertəsi, çərşənbə yoxsa cümə axşamı idmanda proqramı hansı həftənin günü yayıma başlayıb? Və o yəsə Azərbaycan oyunda hesabına olar. Oyas Azərbaycan imadil yazır 2-2. Biz hesabı da zəng vuran şəxslərdən alırıq. 2-2. Oyas Azərbaycan. Biz qapısını 2 gol vuracaq. Biz səfərdə. Səfərdə. Beyli burada... Oyasın qapısına biz 2 top vuracaq. Ya, Beyli qoy bir kənara. Burada Beyli biz... müdafiəçi deyil təbii yok, ki, amma... Yox, Slovakiya burada 1 gol vurub 4 gol bırakmış Azərbaycan. Orada Beyli 2 gol mu? Nədir bu? Oyas 2 gol mu vurar? Axırıncı La Liga'da Real Madrid'in oyunda 2 golu Bale vurdu. Qardaşım, mən də istəyərəm Türkiyənin Qalatasaray komandası qruptan, Beşiktaşı, Trabzonu, Başakşəhəri qruptan çıxsın, Qarabağ qruptan çıxsın, millimiz qrup oyunlarının hamısını qalib gəlsin, amma gələn reallıq danışaq və
özümüzü xəyal nöqtələrinə çəkməyək. Tural yazır ki, 4-cü gün başlamışsınız. Artıq Tural, Tural öz sualını cavablandırdı. Bəli. Keçib nə necə? Mən Rusiyadayam, zəng edə bilmirəm. Tamam. Qeyd edəyimmi? Hədiyyəni Rusiyaya mı göndərəcəyik? Biz bileti Rusiyaya mı göndərəcəyik? Bəlkə də kimsə gələcək, olacaq. 4 cavabı yaxşı qulasın. Qulaq asaq. Amma bu zəngin sualı idi. Ona görə deyirəm. Eybi yox. Tamam. Rusiyada olduğuna görə, Rusiyada tamam. olduğuna görə biz... İndi biri deyəcək, mən Belçikadayım. Amma reallığı deyək. Tamam, qulaq asaq. Cavab səhv edib. Xeyr, cavab səhv edib. Stop zənglərə və SMS-lərə. Stop, artıq efirimizin vaxtı da bitdi. Ana, bir şəxsin adını çıxardacaqsan. Mən yenə çıxardacaqam, eləmi? Bəli, sən çıxardacaqsan. Bu şəxslərdən, cəmi bugün... İndi Rəşad... yenə 2 bilet verəyim, yoxsa 4-cü nə mi qalsın? Qalsın. 4-cü gün daha geniş. Daha geniş olarıq. Hədiyə sizin olsun. Səfərin cümə axşamının saat 20-də efirimiz olacaq. Zaten yerdə az variant qaldı, gəldi deyək. İdmanda proqramı həftənin bazar ertəsi başlayır. Qarışdır. Aha. Bazar ertəsi qaldı. Anar artıq cavablandırdı. Bazar ertəsi. Cümə axşam deyəndən sonra çərşənbə və bazar ertəsi qaldı. Bazar ertəsi başlamışıq yayıma. İdmanda proqram 4 xanımın aparıcısı olub. İdmanda proqramı 2072 2 gündür yayımdadır, əziz dostlar. Onu heç kəs tapa bilmədi. Və bu şəxs də qalibdir, günün qalibidir. Və bu şəxs kimdir? Vaxtımız da bitir. Şəxsən bərabər 2 bileti qazanacaq. Elvin Heydərov. Heydərov Elvin 4-cü gün danışacağıq. Kibir sənindir və Azad Ağarəzoğlu gəl, biz getdik. Sağ olun dostlar. Sağ ol, ölkəm.